Braziliya millisinin sabiq futbolçusu Ronaldinho Azərbaycana dəstək olub. 40 yaşla keçmiş hücumçu Azərbaycandan olan bütün insanlara qucaq göndərmək istədiyini söyləyib. O vaxtı ilə ölkəmizə gəldiyini xatırladıb. Qoy hər kəs salamat evlərinə qayıtsın. Azərbaycanda mən çox gözəl qarşılandım və tezliklə ora qayıtmaq istəyirəm. Gostaria de mandar um abraço a toda a população do Azerbaijão, que todos voltem em paz às suas casas. É um país onde eu fui muito bem recebido e espero voltar em breve.